bir qadın da sevmədik. Ayrılaq, şeir yazaq. Bir qızla evlənmədik, çəkilək, xoşbəxt olaq. Bir evimiz olmadı kirayələrdən uzaq. Bir oğul böyütmədi, əskərə yollasalıq. Hər şey bizdən böyüdü. Hər şey bizdən balaca. Ortalıqda qalmağın cəzası tənhalıqdır. Bunu da bir şeirin küncünə yaz. Balaca. Biz olan sevgilərin başında ayrılıqdır. Getdik. Gördük atamız çoxdan ölüb. Anamız eyimizlə bərabər qocalıb, əldən düşüb. Bacılar gəlin köçüb. Evlənib qardaşımız. Həyətdə ağızlardan, ağızda, güldən düşüb. Hər şey saralıb solub biz gedəndən şəhərə. Biz kirayə qalandan yetim qalıb uşaqlıq. Bəlkə sevmədiyimiz bir qadından ötəri ya çox böyük adamıq, ya da ki çox uşaqıq. Bizi də böyütməyə gücü çatmaz şəhərin. Nə şəhərlər var bizim uşaq xəyalımızda. Bu böyük gecələrin açılmayan səhəri bizi kim anlayacaq bizim bu halımızda? Bir oğul böyütmədik, əskəri yola salaq. Bir evimiz olmadı kirayələrdən uzaq. Bir qızla evlənmədik, çəkilək, xoşbəxt olaq. Bir qadını da sevmədik, ayrılaq, şeir yazaq.